Azərbaycanın Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun tapşırığına əsasən, Nazirliyin rəhbər heyəti, digər hərbi qulluqçular və mülki işçilər Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribatlarının qarşısını alarkən, şəhid olan hərbi qulluqçularımızın dəfin və yas mərasimlərində iştirak edib. Müdafiə Nazirliyinə istinadən xəbər veririk ki, Bakı şəhəri və digər rayonlarda keçirilən mərasimlərdə əvvəlcə ölkəmizin müstəqilliyi və ərazi bütövlüyünün təmin olunması uğrunda şəhid olan vətən övladlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Şəhidlər xiyabanının ziyarəti zamanı şəhidlərimizin məzarları üzərlərinə gül dəstələri düzülüb və ruhlarına dualar oxunub. Keçirilən yas mərasimlərində şəhid olan hərbi qulluqçularımızın döyüş yolu və göstərdikləri igidlikdən söhbət açılıb.